Uşaqların növbəti mövzumuz 5-ci sinifdə bağa işə başlayır mövzusudur. Gəlin bağa ilə sadə figurlar çəkməyə çalışaq. Birinci növbədə Uploadu proqramını yükləmək lazımdır. Mən proqramı artıq açmışam və proqramın icrasına başlayıram. Kod bölümünə sil və ilkin bəziyyət sözlərini yazıram. Sil və ilkin vəziyyət sözləri. Bu sözlərin yazmağın əhəmiyyəti ondan ibarətdir ki, mən bunları yazmağın sayəsində fiquru çəkdikcə çalışdır düyməsini sıxa biləcəm ki, yəni çəkdikcə nə hansı dəyişiklər olduğunu görə bilim. Sonra istəyirəm bağa irəliyə hərəkət etsin. İrəli, məsələn, 100 komandasını verim. Baxın, bu zaman bağa gördüyünüz kimi yerini dəyişdi, ancaq heç nə çəkmədi. Çünki mən burada bağaya qələmi endir komandası verməmişdim. Deməli, əgər bağanın hansısa figur çəkilirsə, o figurda çəkməli deyil, sadəcə o bağa vəziyyətini dəyişməlidir. Bu zaman orada qələmi qaldır komandası verməlisiniz ki, həmin yeri bağa belə deyək də tullanaraq keçə bilsin. İndi burada qələmi endir komandası verim. Çalışdır düyməsi sıxın. Baxın, artıq bağa figuru düz xət çəkib. Sağa və yaxud da sola dönməsi müəyyən etmək istəyirəm. Məsəl üçün, yazım sağa 90, bağa sağ tərəfə 90 dərəcəli bucaq altında döndür. Məsəl üçün, irəli yenə yazıram. İrəli yenə olsun 100. 100 dərəcə getdi. Bu artıq belə deyək də mən bağaya düz kvadrat çəkməyi belə deyə bilərəm. Mən bunu komandanı təkrar-təkrar yazmayım deyə. Baxın burada bunu icra edəlim. Baxın artıq belə deyək də bu hissəsi çəkilmiş oldu. Bir dəfə də sağa 90 və irəli 100 komandasını bağaya versəm nəticədə fiqurumuz belə deyək də kvadrat çəkilmiş olacaq ekranda. Biz kvadratı müxtəlif hansısa istədiyimiz rəngdə də edə bilərik. Bundan ötəri mən başlamamışdan qabaq qələmi endirdən sonra qələmin rəngini müəyyən edə bilərəm. Qələm rəngin hansısa nömrəni yazmağa ehtiyac yoxdur. Elə rəngin üzərində bassa həmin rəng belə deyək də burada artıq yazılacaq. Baxın qələmin rəngi 14. Və icra düyməsini sıxın, burada həmin rəngdə kvadrat çəkdim. İndi bizdə olan bəzi nümunələrə baxaq. Bundan ötəri mən açıq proqramları. Məsəl üçün, mən burada 5-ci sinifin gəlin şəkillərinə baxaq. Məsəl üçün, burada deyək ki, nümunələr var. 78-ci səhifədə tapşırıq birdəki nümunələr var. Məsəl üçün, burada, yəni əvvəlcə buna baxaq. Məsəl üçün, bu, baxaq görək nə alınır. Baxın, belə bir figur alındı. Hansı ki, bu, həmin sual və tapşırıqlar bölməsindəki C bəndinin sualıdır. Burada bizdə nümunə verib, deyir ki, icrasından sonra hansı figur çəkiləcək? Mən bu figurların deyək ki, hamısını çəkmişəm. Baxın, burada bir hissədə, bağa belə deyək də, buradan başlayıb, çox güman ki, irəliyə gedib, sonra dönüb, burada müəyyən bir hissəni bağa çəkməyib. Baxın, həmin hissədə burada qələmi qaldır komandası verilib. Və yaxud da başqa bir alqoritmə baxaq. Tutaq ki, məsəl üçün, bu səhifədə belə bir tapışırıqa baxaq, baxın. Nəticədə A bəndində yazılanları əgər biz icra etsəkdik, orada sual və tapışıqlarda birincisi, onda bu şəkil çəkiləcəkdir. Əgər orada B bəndində yazılanı icra etsəkdik, tapışıq birdə, bu zaman belə bir şəkil çəkiləcəkdir. Bizdən də tapışıqda elə həmin şəkilin çəkilməyini istəyirdi. Və yaxud da C bəndindəki İkincini mən səhv bastım. Bunu bassaq, baxın, belə bir şəkil alındı. Oradakı B bəndini sıxdım. Və yaxud da ki, burada C bəndindəki icra eləsəm, baxın, bu zaman isə belə bir figur üç bucaq alınır. Biz, yəni, bağanın köməyi ilə müxtəlif figurlar çəkə bilərim. Məsələn, mən burada rəqəmləri də yazmışam. Tutaq ki, məsəl üçün, baxın, bu komanda icrası nəticəsində ekranda 2 rəqəmi yazıldı. Yaxşı olar ki, mən nümunələri özüm testi sizə göstərdim ki, yəni bu nümunələr əsasında siz də müxtəlif figurlar qurmağa çalışasınız, rəqəmləri yazasınız. Məsəl üçün, mən 2-ni proqramı sizə nümayiş etdirdim. Siz 1-i, 3-ü, 4-ü yazmağı, yəni kompüterdə belə deyək də yazmağa çalışasınız. Bu qədər uşaqlar.